İmam Rza əleyhissalam Nişapura çatanda onlar ki əllərində kağız qələmlə dayanırlar ki imamın tarixi hədisini özləri nəql eləsinlər. İmam Rza əleyhissalam Silsilətü Zəhəb hədisini deyir, Qızıl silsilə hədisi. Buyurur, mən bu hədisi atam İmam Musa Kazımdan, o da onun atası İmam Cəfər Sadiqdən ta gəlir çatır Həzrət Əli əleyhissalama. Həzrət Əli əleyhissalama Peyğəmbər buyurur, Peyğəmbərə Allah buyurur. Buyurur, la ilahə illallah mənim qalamdır. Kim o qalaya daxil olsa, mənim qəzəbimdən amanda qalar. Silsilə hədisinin mənası budur ki, cəmaata elan eləyir ki, baxın mən kiməm, kimin övladıyam, atam kimdir, onun atası kimdir, gətirir, bağlayır imamətə, ta Əli əleyhissalama qədər, Peyğəmbərə qədər. Allah buyurur, la ilahə illallah mənim qalamdır, kim o qalaya daxil olsa, mənim qəzəbimdən amanda qalar. Ağa daha sonra isə hədisin davamını deyir, amma bunun şərtləri var. Onun şərtlərindən də biri mənəm, yəni bizik, imaməti qəbul eləsəz, o la ilahə illallah qalasına daxil ola bilərsiniz. Şərtlərindən biri budur. İstəyirsən Allah sənə qəzəb eləməsin, qəzəbindən amanda qalasan, Əhl-i Beytin məhəbbətini, Əhl-i Beytin itaətini mütləq şəkildə qəlbində bəsləməlisən, sevməlisən. Daha sonra isə Nişapur əhli deyir, ağacan, Nişapura su gəlmir. Biz əziyyət çəkirik, su qıtlığından əziyyət çəkirik. Xahiş edirik ki, dua eləyəsən. Dua eləyəsən Nişapura Allah su yetirsin. İmam Rza əleyhissalam düşür dəvənin üzərindən, kəzabənin üzərindən, dayanır bu hissədə ki, dua eləyir. Dua eləyəndən sonra ayaqlarının altından başlayır su qaynamağa. Ta o vaxtdan bu vaxta qədər həmən o su dayanmadan gəlir və mənbəyi hardandır, necə gəlir məlum deyil. Vəziyyətimiz çox pisdir. Allahdan istə ki, Allah bizə kömək olsun bu işdə. Hər birimizin ruhsunu bol eləsin. İmam Rza əleyhissalam buyurdu ki, sizin şəhərinizdə xəzinə var, sizin bundan xəbəriniz yoxdur. Dedilər, nə xəzinə? Ağa buyurdu ki, Nişapur dağlarının yarın içində firuzə var, firuzə qaşı var. O firuzə qaşını götürün, aparın, satın, öz həyatınızı gözəlləşdirin. İndi inşallah ki, qabağınıza çıxsa görərsiniz, hər yerdə satırlar firuzə. Firuzə qaşlı üzüklər də var.